İsmailı'da Ulu Öndər Heydər Əliyevin anadan olmasının 96-cı il dönümünə həsr olunmuş oxu bayramı keçirilib. Əvvəlcə rayon administrasiyası, idarə və təşkilat rəhbərləri, ictimaiyyət nümayəndələri Heydər Əliyevin abidəsi önünə gül çiçəklər düzərək dahi şəxsiyyətə sevgi və ehtiramlarını bildiriblər. Müəssisə və təşkilatlar, ümumtəhsil məktəbləri və uşaq bağçaları kollektivləri, uşaq yaradıcılıq mərkəzi üzvlərinin hazırladığı kitab satış yarmarkası və əl işlərindən ibarət sərgi nümayiş olunub. Rayon rəhbərliyi və ictimaiyyət nümayəndələri parkda hazırlanmış sərgiyə baxış keçiriblər. Ümummilli lider Heydər Əliyevə həsr olunmuş rəsm sərgisi və sənətkarların İsmailı rayonunun tarixini əks etdirən əl işləri maraqla qarşılanıb. Tədbirdə şagirdlər müxtəlif təqdimatlarla çıxış edib şeirlər səsləndiriblər. Şagirdlərdə mütaliəyə həvəsi oyatmaq məqsədi ilə keçirilən müsabiqənin qalibləri də mükafatlandırılıb. Sonda Ulu Öndərə həsr olunmuş mahnılar ifa edilib. Şəkidə də ümummilli lider Heydər Əliyevin 96-cı il dönümünə həsr olunmuş tədbir keçirilib. Tədbirdə rayon administrasiyası, hüquq mühafizə orqanlarının rəhbərləri, ictimaiyyət nümayəndələri iştirak ediblər. Əvvəlcə ümummilli liderin abidəsi önünə gül dəstələri düzülüb, xatirəsi yad edilib. Tədbirdə ümummilli liderin keçdiyi həyat yolundan danışılıb, Azərbaycan üçün gördüyü işlərdən bəhs edilib. Bildirilib ki, vətənini canından çox sevən Ulu Öndər bütün ömrünü ölkəmizin inkişafına həsr edib. Heydər Əliyev hakimiyyətə gələndən sonra Azərbaycan qabaqcıl ölkələrdən birinə çevrilib. Ulu Öndərin müdrik və məqsədyönlü siyasəti nəticəsində ölkəmizdə ictimai-siyasi sabitlik bərqərar olub, hüquqi demokratik dövlət quruculuğu, milli ordunun formalaşması, Azərbaycanın beynəlxalq aləmdə demokratik imicinin yüksəlməsi istiqamətində önəmli addımlar atılıb. Ümummilli lider tərəfindən həyata keçirilən düşünülmüş siyasət nəticəsində Azərbaycan bütün sahələrdə yeni inkişaf mərhələsinə qədəm qoyub. Bu inkişaf konsepsiyası regionları da əhatə edir və hazırda Ulu Öndərin iqtisadi inkişaf konsepsiyası Prezident İlham Əliyev tərəfindən uğurla davam etdirilir. Tədbir daha sonra bədii hissə ilə davam edib. İncəsənət nümayəndələri Azərbaycana, ümummilli lideri həsr olunmuş musiqi nümunələri səsləndiriblər. Milli liderimiz Heydər Əliyevin anadan olmasından 96 il ötür. Məlumdur ki, Heydər Əliyev dünya dahiləri içərisində özünə məxsus yer tutan bir insandır və Azərbaycanın dövlət müstəqilliyinin əldə edilməsində, qorunub saxlanmasında onun əvəzsiz xidmətləri olmuşdur. 20-ci əsrin sonunda cərəyan edən hadisələrin biz şahidi olmuşuq. Yəni o hadisələr bizim gözümüzün qarşısında cərəyan eləyib. Məlumdur ki, Azərbaycan öz dövlət müstəqilliyini elan etdikdən sonra çox qısa bir müddət ərzində onu itirmək təhlükəsi ilə üz-üzə qaldı. Ermənistan tərəfindən elan edilməmiş müharibə, torpaqlarımızın bir hissəsinin işğal edilməsi, əhalinin öz yerindən qaçqın və didərgin düşməsi, ölkədə səriştəsiz liderlərin hakimiyyət başına gəlməsi, bütün bunlar xalqın sabaha olan inamını, ümidini demək olar ki, əlindən almışdı. Məhz belə bir zamanda xalq ayağa qalxdı və dünyanın ən nəhəng siyasət dahisini, siyasət adamını Heydər Əliyevi rəsmən deməli Naxçıvandan Bakıya hakimiyyətə dəvət etdi. Heydər Əliyev gəlişi ilə əslində milli qurtuluş mübarizəsi qalib gəldi. Heydər Əliyev ilk növbədə Azərbaycanın dövlət müstəqilliyini qoruyub saxladı. Heydər Əliyev deməli göstərdi ki, əslində dünyada kiçik xalqlar və ölkələr də var və onların istəyi ilə, rəyi ilə hesablaşmaq lazımdır və Heydər Əliyev göstərdi ki, nəhəng siyasət adamları xalqı düşdüyü ağır vəziyyətdən qurtarmağa qadirdir. Çox qısa bir müddət ərzində dövlətin siyasi, sosial-iqtisadi əsasları işlənib hazırlandı.
Ölkənin yeni konstitusiyası qəbul olundu. Əsrin müqaviləsi adını almış neft müqaviləsini imzalamaqla əslində bu dahi şəxsiyyət Azərbaycanın belinə sanki bir təhlükəsizlik kəməri bağlamış oldu və həyata keçirilən bütün islahatlar yalnız bir məqsədə xidmət edirdi. Bu da ondan ibarət idi ki, Azərbaycan dövləti, Azərbaycan dövlətçiliyi qorunub saxlansın və Azərbaycanın dövlət müstəqilliyi daimi, əbədi və sonsuz olsun. Bugün hər bir Azərbaycan vətəndaşı baş verən hadisələri belə deyək ki, ağılla təhlil eləyir və belə bir nəticə əldə eləyir ki, bəli, ulu öndərimizin, bu dahi şəxsiyyətin bizim hər birimizin taleyində, tarixində özünə məxsus yeri var. Ona görə də hər yerdə, bütün idarə müəssisə və təşkilatlarda anım tədbirləri keçirilir. Heydər Əliyev çox böyük məhəbbətlə, sevgi ilə, ehtiram hissi ilə anılır, xatırlanır və belə deyək ki, Heydər Əliyevin həyata keçirdiyi işləri bugün Cənab Prezidentimiz uğurla davam etdirir. Əgər bugün xalq tərəfindən Cənab Prezidentimiz çox böyük etimad alırsa, bütün dünya birliyi tərəfindən dəstək olursa bizim Cənab Prezidentə, bu o deməkdir ki, bu Heydər Əliyevin siyasətinin təntənəsidir, siyasətinin qələbəsidir. Və hesab eləyirəm ki, zaman keçəcək, Heydər Əliyevin dövlətçilik fəlsəfəsi həmişə yaşayacaq, Heydər Əliyev bizimlə olacaq və belə deyək ki, biz ondan uzaqlaşdıqca onun xalqımız qarşısında tarixi xidmətlərini daha ətraflı və daha geniş şəkildə dərk edəcəyik. Qəbələdə də Ulu Öndərin 96-cı il dönümü münasibəti ilə tədbir keçirilib. Qəbələ şəhər Heydər Əliyev parkındakı Ulu Öndərin abidəsi ziyarət edilib. Rayon administrasiyasının rəsmiləri, hüquq mühafizə orqanları, idarə və təşkilat rəhbərləri, eləcə də onlarla qəbələli ümumili liderin abidəsi önünə təçiçəklər düzüb, xatirəsini ehtiramla yad ediblər.